Unit 23, 23-cü dərs, English Vocabulary News, ingilis dilində işlənən sözlər, sports, idman növləri. Ball games, top oyunları. We play all these sports. Biz bütün bu oyunları play ilə işlədirik. Play football, futbol oynamaq, play rugby, regbi oynamaq. American football, Amerikan futboludur. Basketbol, basketbol, badminton, badminton deməkdir. Beyzbol, beyzbol deməkdir. Tenis, tenis deməkdir. Voleybol, voleybol deməkdir. Table tenis, stolüstü tenis deməkdir. Bütün bu oyunlarla biz deyirik ki, play, we play football, we play baseball, biz beyzbol oynayırıq. B paraqrafına baxırıq. Other popular sports, başqa məşhur oyunlar. Swimming, üzgüçülük, running, qaçış, horse racing, at yarışı, judo, judo, karate, karate, snowboarding, snowboard, sailing, yelkənli gəmi sürmə, skiing, xizək sürmə, motor racing, maşın yarışı, kayaking, avar çəkmə mənasını verir. We can use go with all these sports listed in B. Biz bütün bu idman növləri ilə B paraqrafında olan bütün idman növlərindən go işlədirik, judo və karatedən başqa. Go swimming deyirik, go running deyirik, go sailing deyirik, go skiing deyirik, xizək sürmə yarışına məşğul olmaq, go horse racing, at yarışı ilə məşğul olmaq. We use do with judo and karate və judo, karate ilə biz do deyirik. Məsələn, deyirik ki, she does judo, o judo ilə məşğul olur.